Opa! Ela! Ela! É chance. É chance. Yaxşı döyüşəcək uşaq. Eliş sol ayağımızda. Eliş. Ma geri. Eliş, Eliş, sol ayak, Eliş obraya gidişler, sol, sol. Taş, ellerden, ellerden, Eliş ellerden. Ela, ela, ela. Eliş. Ela, ela. Hacak. Al olsun. Birinci. Əla qızım, əla. Qəşəng, balam qəşəng. Əla döyüşdün. Gözəl. Mənim. Mənim. Mənim.